Bugün sizinlə TikTok beta haqqında danışacağıq. Mən sizə sadəcə videoları paylaşaraq necə pul qazanmaq lazım olduğunu göstərəcəm. Gördüyünüz kimi burada bu bizim TikTok beta hesabımız. Burada ayarlara girərək TikTok Studio'nu seçirik. Burada bu şeylər adi TikTok'da yoxlaya bilərsiniz. Adi TikTok'da yoxdur, ancaq TikTok beta-da var. Və bunu açmağı əgər istəyirsinizsə, sizə növbəti postumda öyrədə bilərəm. Bunun üçün yorumlarda öz şəxsi fikirlərinizi yaza bilərsiniz. Yaradıcı mükafatlara giririk. Və buradan gördüyünüz kimi pul qazanmaq üçün hansı şərtlər lazım olduğunu bizə göstərir. Ən azı 18 yaşında olmalısınız. Yəni bu ayarlardan düzəltmək də olur. Yəni 18 yaşından balaca da ola bilərsiniz. Ən azı 10.000 izləyicimiz olmalıdır. Yəni bu müddətli deyil, təbii ki də. Son 30 gündə ən azı 100.000 baxış sayınız olmalıdır. Bu bizdə tamamdır. Tamam olduğuna görə gördüyünüz kimi videolar sizə daha ətraflı göstərəcəm. Sadəcə bizdə toplamalı olduğumuz 10.000 takipçimizdir. 10.000 takipçini toplayandan sonra aşağıdakı Not Film Me Shen I Am Building'e vurup biz sadəcə sorğu göndərəcəyik TikTok'a. Burada gördüyünüz kimi başqa canlı yayımlardan, yayım üçün potensiallardan, sonra fərqli işlərdən də pul qazanmaq olur. Aşağıda gördüyünüz paylaşımlar isə artıq pul qazananların səhifəsi. Gördüyünüz kimi görüntüləməmiz 143K'dır. Əslində daha çoxdur. Gördüyünüz kimi 128K bir videomuz, 79K bir videomuz. Yəni 100.000 toplamaq çox asandır. Sadəcə bir dənə bizim əngəlimiz 10.000 takipçidir. O da yaxın bir zamanda daha ətraflı videolar çəkərək 10.000'də toplayacağıq və sizinlə birlikdə pul çıxarışı videosunu çəkəcəm. TikTok beta hesabını pul qazanmaq üçün kim əgər istəyirsə, zəhmət olmasa yorumlarda bildirər. Öz istəklərinizi bildirin. Mən də o haqqında video çəkim. Yəni istəsəz yoxlaya bilərsiniz. 3 nöqtəni vurur. TikTok Studio. Və burada belə bir şeyləri öz TikTok-unuzda yoxlayın görün var. Belə bir şeylər. Burada baxın dollar işarəsi girir buna. Balans. Belə bir şeylər yoxdur yəqin ki sizdə. Sağ olun dostlar. Gələcəkdə pul çıxarışı videolarımızla sizin qarşınızda olacaq. Səhifəmizi izləməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.